çərçivəsində baş tutub. Aksiya iştirakçıları kağız tullantılarını bir yerə toplayıblar. Layihənin məqsədi isə kağız israfını azaltmaq və təkrar emalı təşviq etmək yolu ilə ağacların qorunmasıdır. Həmçinin təbiətin mühafizəsi və ekoloji balansın saxlanılmasına nail olmaqdır. Sonda Bərdə, Yevlax, Ağdam və Tərtər rayonundan olan ən fəal iştirakçılar diplomla təltif olunublar. Təşəbbüsün çərçivəsində gördüyünüz kimi Bərdədə şəhərində də növbəti dağ, yaşıl dağ yaradıldı və bu günləri kağızlardan simvolik olaraq 65 ton kağızdan belə gördüyünüz dağ formalaşdırıldı. Bu artıq üçüncü bir aksiyadır yaşıl dağ çərçivəsində. Hamıya məlumdur ki, Lənkəran və Astara ölkədə limonu, portağalı, narıngisi ilə tanınır. Bölgənin fermerləri son vaxtlar sitrus bağlarında yeniliklər etməyə can atırlar. Astara sakini həyətində becərilir.